Sağ canımdan kurtarmak istiyorum. İcaza verirseniz. Koşkadan falan. Kömeği eleyecek. Çok sağ ol. Zehran Bey. Kula bulan adam. Bağırman her gün adam meşhurlaşır. Ayda 1500 manat azdı. Bağırman adam meşhurlaşır. Ayda 1500 manat azdı. Bir dakika diyen. Ay hanım 1500 manatı az hesap eleyin. Çekler mendedi. Sıra güne kadar ne göndermişem şey yine de mendedi. Senden ayrı ayrı. Evin pulu, senden evden. Maşının pulu. Evden uzak ayrı ayrı maşınsız. Evsiz sen istiyir de kalıp. Ben 400 manat kiraya verip yaşayayım. Sen şu taşın üstünde buz yerde kal. Ay insan. Sen bilirsen. Ay insan. İl yarımı sen düşünsen o kadının dağına. İndi diye. Evinden az çıkartmışam. Evinden az çıkartmışam. İndi din diye. İndi din diye. Ben gönderdiğim pulları taksilara verip. Seherden akşama kadar beni gütmeyle meşgulsan. Sen ne bilirsen ki? Sen hele diyorsan ben de başka. Seni de o Zeynep'in kartına 100 hokbeyle adam bilmirem. Ay insan. Ay insan. Az özüme bir yavrum. Az bütün insanlar yani bile diyelim özlü burada görmek isteyenler, görenler buradadılar. Oturuyorlar monitörün kabağında. Ellerinde telefon. Yazırlar, aktarırlar. Budur da bizim seviyemiz. Ya petuhları izleyirik, ya lezbiyanları izleyirik, ya transları izleyirik. Bütün günü belədir de, yalan deyirəm. Hamınız oturmuşsunuz, petuha baxırsınız. Petuh sümüyü necə yiyir, petuh ağzını necə silir. Petuh nə bilim, qabağa verib burasın. Petuh arxasını sizə göstərir. Siz də hamınız köklənmişsiniz. Elə bir Əhməd Haradadır filmlə baxırsınız. Elə bir, nə bilim, dağlarda döyüş filmlə baxırsınız. Elə bir Ögey ana filmlə baxırsınız. Məhz həmin pıltığa baxanda mən elə başa düşürəm. Əhməd Haradadır gedir, baxmırsınız. Amma pıltığa baxırsınız. Və bunlara baxırsınız. Ay qadın, birinci sən bu kişiyə gedəndə sənin neçə yaşın var idi? Hə? Neçə yaşın var idi? Sən cavan bir oğlana getmişsən, yaşlı olanda. İndi iddialısan, güdürsən onu, nə bilim, neynirsən. Ay, kifayət qədər yaşınız var. Biraz utanın, biraz ağır olun, biraz, nə bilim, özünüzə dəyər verin, özünüzə qiymət verin. Ay, bizim qızlar, ay, bizim qadınlar. Gəh, gedib 20 dollara ərəblərlə gəzirsin, ərəb kişilərlə. Gəh, buna arvad olmuşsun, adam kimi arvad ol. Adam kimi. Sən ona gedəndə o cavan oğlan olub, sütun oğlan olub, sən də yaşlı bir qadın, böyük-böyük uşaqların olub. İndi də nənəsən. Nənəsən, indi də başlamışsan onu gütməyə. İndi o deyir, bu belə etdi, bu deyir, mən ona corab aldım. Bu buna deyir, sən, mən sənə tuman aldım. O ona deyir, yox, mən səni işlədim, saxladım. O ona deyir ki, sən məni güdürsən. Bəstüründə, bəstüründə özünüzü çıxdınız, özünüzü çıxdınız. Burada, bax, baba, məhz burada biabırlədiniz. Hansı əxlaqdan danışırsınız? Hə? Əgər bir qadın, bir qadın, hələ mən kişidən danışmıram, kişidən danışmıram, bir qadın öz ailə sirrini, hər qadının, hər ailənin özünün, bilirsiniz necədir, boğça kimi, açılmayan, açılmayan heç vaxt bir sirləri olur. Onların hamısı gəldiniz, açdınız, tökdünüz. Başa düşün, o sizə aid idi. O sizin ailədə qalmalıydı. İndi gəlib oturmuşsunuz namusdan, qeyrətdən danışırsınız. Bu qədər təqdirdən sonra, bu qədər biabırçılıqdan sonra istəyir beləyə nə olursunuz oğluna, ya o kişi, ya siz. Heç bir fərqi yoxdur. Bəstürün. İnsanla, siz də bəstürün bunları izlədiniz. Petuhları, lizbiyanları, ailə dağıdanları izlədiniz. Gedin işləyin. Gedin işlə məşğul olun, sənət öyrənin. Peşə öyrənin, əkin, becərin, torpaqları, becərin də yox, torpaqlarda, pandoru xiyarda gedib mağazadan, marketdən alırsınız. Badımcanı, kələmi marketdən alırsınız. Ən çox da kətdə oturanlar, rayonda oturanlar deyilə. Hamı köklənib bu verilişə baxır. Görün, o neynədir? Bu neynə canlarını azar elədilər. Məndən bu qədər sarı saxlamaq.